Bərabəryanlı üçbucaqla bağlı belə bir sualın həllinə baxaq. Sualda bizə bunların bərabərliyi verilib, 24 dərəcə verilib, x soruşulur. Buradakı BDC üçbucağına fikir versək, bunun bərabəryanlı olduğunu görərik. Əgər bərabəryanlıdırsa, o zaman BC oturacağına bitişik bucaqları bərabər olacaq. Yəni bu bucaqda 24 dərəcəyə bərabər olacaq. Həmçinin ABD bucağının da xarici bucaq olduğunu görürük. Xarici bucaqdırsa, özünə qonşu olmayan daxili bucaqların cəminə bərabər olacaq. Yəni 24 üstəgəl 24. Yəni 48 dərəcə. İndi buradakı ABD üçbucağına fikir versək, bunun da bərabəryanlı olduğunu görərik. Çünki AB-nin uzunluğu BD-nin uzunluğuna bərabərdir. O zaman oturacağı bitişik bucaqlar bərabər olacaq. Yəni bura 48-dirsə, bu bucaq da 48 dərəcəyə bərabər olacaq. Onda 48, 48, bu bucaq da 84 dərəcə olmalıdır ki, cəmləri 180-ə bərabər olsun. Bu dəfə isə baxaq AB-yə üçbucağına. AB-yə üçbucağında da fikir versək, AB-nin AE-yə bərabər olduğunu görərik. O zaman oturacağı bitişik bucaqlar yenə bərabər olacaq. Yəni 84 isə burada 84 olacaq. O zaman bu üçünün cəmi 180-ə bərabərdir. Yəni x üstəgəl 84 dərəcə vurulsun 2 bərabər 180 dərəcə. Yəni x üstəgəl 168 dərəcə bərabər 180 dərəcə. Buradan da x bərabər 12 dərəcə əldə olunar. Doğru cavabımız 12 dərəcədir.